torpağım üstünə kölgələr salan. Mənim varlığımın cilası bayraq. Zəfərdən doğulmuş göy türkdən qalan qurdbaşlıq bayrağın balası bayraq. Üç rəngli bayrağın kölgəsində mən Qaraca torpağı vətən görmüşəm. Zəfər güllələrini dövr qədimdən bayraq işığında bitən görmüşəm. Bayraq mənliyimdir. Bayraq kimliyim. Bayraq öz yurduma, öz hakimliyim. Harda əcdadımın ayaq izi var. Bu zəfər bayrağım orada dikəlsin. Keçdiyi yerlərdə dağlar, yamaclar onun huzuruna salama gəlsin. Tarixdən qədimdir, zamandan qoca, mənim bayrağıma sancılan hilal. Aləmə nur saçdı tarix boyunca, məbədlər başına tac olan hilal. Daim ucalasan savaş günündə, əskər silahıyla səni tən görüm. Yalnız zəfər çalmış şəhid önündə, səni alqış üçün əylən görüm. Səni alqış üçün əylən görüm.